Gecə saatlarında Bərdədə yanğın hadisəsi baş verib. Hadisə şəhərin Heydər Əliyev prospektində 13 ailənin yaşadığı bir mərtəbəli yaşayış binasında qeydə alınıb. Dərhal əraziyə 5 texnika və xeyli sayda canlı qüvvə cəlb edilib. İlk olaraq bina sakinlərinin təxliyəsi aparılıb. Yanğın qısa zamanda söndürülüb. Xoşbəxtlikdən hadisə zamanı xəsarət alan olmayıb. Hazırda faktla bağlı araşdırma aparılır. Yanğının hansı səbəbdən baş verməsi də aparılan araşdırmalardan sonra məlum olacaq. Səki istədik su tökəsi öndürək, o bir evlərdə yaşanmayan ev var, üç ailənin evi. Onda gördüm ki, qapıdan yaloy vurdu, vurmağına patologları götürdü. Patologu götürməklə içəri girdim ki, səki bir, heç olmasa bir uşağı heç oyada bilmədim. Elə durun bala, qaçdıq uşağı beşikdən götürdük, hamımız qaçdıq. Çıxmağına da part apart, heç nə qalmadı. Əynimdəki paltar da qonşulundur, bütün sünət. Nə var, hamısı yandı. Bizim evlərə keçmədi, amma bu tərəf hamısı jildom idi. Bəlkə də bir 10-15 ailə yaşayır orada. Onların hamısının evləri yandı. Hadisə yerinə dərhal, hadisə yerinə çatdıqdan sonra, deməli 13 fərdi yaşayış evinin ümumi sahəsi 640 kvadrat metr, ara kəsmələr, yanar konstruksiyalardan ibarət olan yaşayış evi tamamilə alov içində idi. İki istiqamətdən, Nuşabə küçəsi, Heydər Əliyev prospekti istiqamətində yanğın söndürmə işlərini, yanğın maşınlarını cəlb etdi, yanğın söndürmə işlərini qurduq.